Salam əziz Sport 1 izləyiciləri, Dünya Çempionatı özəl verişi efirdədir. Həmşək kimi mən İlkin Sultanlı hər birinizi salamlayıram. Bugün xüsusi qonağımız var, idman jurnalisti Müzəffər Quluzadə. Müzəffər, xoş gəlmisən. Xoş gördük İlkin. Hamıya verdiyim sualı sənə də verim. Bütün oyunları izləyirsənmi? Bacardığım qədər izləyirəm. Məsələn, dünən elə oldu ki, paralel oyunlar oldu. Oradan mənə maraqlı olan oyunları izlədim. Amma belə izləyirəm. Daim olaraq çalışıram izləyim. Belə işte Dünya Çempionatının qrup mərhələsinin oyunları başa çatdı. Dünən sonuncu 6 oyunu izlədik və ilk oyunda Xorvatiya Qana ilə qarşılaşdı. 2-1 hesabı ilə qalib gələrək qrup ikinciliyini təmin elədi və növbəti mərhələyə vəssə qazandı. Oyun haqqında əvvəlcə fikirləri bilək. Məncə belə afiş olaraq Portuqaliya Kolumbiya oyunu mərkəzi göstərilsə də, mənim özümə ən maraqlı gələn oyun məsələ Xorvatiya Qana oyunu idi. Və oyun hardasa demək olar ki, gözlədiyimiz formada keçdi. Qana taktiki hücumlar eləyirdi, cinahlardan mərkəzi gəlib yarmağa çalışırdılar. Mən açığı Qananın məğlub olacağını gözləmirdim. Amma yəni bir sürpriz olmadı məncə. Yenə də hardasa gözlədiyimiz bir oyuna şahidlik elədik. Modric'in qocalmadığını görmək mənə xüsusi bir zövq verir. Həqiqətən çox yaxşı oyun sərgilədi. Amma epizodların birində də qırmızı vərəqə verilməlidir, verilmədi. Sanki bu mundialda böyük futbolçulara hakimlər tərəfindən bir simpatiya olduğu hiss olunur. Birinci turda Messiyə qarşı da bir oxşar bir epizod olmuşdu. Yəni bəlkə də bunun FIFA'nın PR tərəfindən yanaşıb belə bir qərar verildiyini demək olar. Çünki Modric'in növbəti mərhələdə olmaması həm Xorvatiya adına, həm mundial adına bir zərbə ola bilər. Ona görə də məncə bunların üstündə çox qalmasaq daha yaxşı olar. Amma qaydalar tətbiq olunubsa, yəni hamıya şamil olunmalıdır. Çünki əli bağlı şəkildə nə hakimə, nə komanda yoldaşlarına və yaxud da ki, rəqibə söz demək olmaz. Düz özdə hakimə deyirdi və orada qırmızı vərəqə verməməyi böyük bir haqsızlıqdır, bu ədalətsizlikdir. Mənə görə bu belədir. Çünki Paragvay ilə oyunda Türkiyə-Paragvay oyununda belə bir hadisə baş vermişdi. Paragvayın futbolçusuna qırmızı vərəqə verildi. Onda maraqlı gəldi hamıya, bir çoxlarına bəziləri statuslar yazdılar, bəziləri yazdılar ki, bu nə qaydadır, amma bir çoxları da yazdı ki, hə, çox yaxşı qaydadır. Amma hər kəsə tətbiq olunmur deyir. Hə, yəni bu hamıya... Mən bunu biraz araşdırdım için. Orada yəni ağzı bağlı bir söz desə belə, orada qarşı tərəfin düzdür, o qədər də məntiqi deyil, mən belə düşünürəm. Etiraz olmalıdır. Yəni sırf bu tərəfdən yanaşım. Yəni orada əslində son qərarı verən düzdür hakimdir. Amma burada əsas səbəbkar o sözü qəbul edən Vardakılar da mütləq şəkildə müdaxilə etməlidirlər. Yəni burada konkret təhqir olsa da, olmasa da ağzı bağlı şəkildə qayda varsa tətbiq olunmalıdır, düzdür. Yəni bəli, söz deyilməməlidir. Ümumiyyətlə fikir verirəm, yəni bunu verişlərin birində demişdim. Sanki futbolçular, federasiya nümayəndələri yeni qaydalarla bağlı hər hansısa bir təlimat keçməyiblər futbolçulara. Yəni tez-tez bir dəqiqəlıq həkim meydana daxil olanda bir dəqiqə futbolçu çöldə qalmalıdır. Ona etiraz edirlər. Bu əli bağlı şəkildə, əli ağza bağlı şəkildə danışmaq olmaz. 7 saniyə topu əldə tutmaq olmaz. Bu qaydaların alışmayıblar sanki. Çoxsunu futbolçular bilmirlər. Amma şükürlər olsun ki, Azərbaycanda vəziyyət yaxşıdır. Yəni Azərbaycan iştirak eləməyə demək olar ki, bu qaydaları bilir. Bəlkə indi bizim işimizdir, biz bilirik. Yəni kimsə bunları təkrar eləyəndə, bu qaydaları pozanda mənə şəxsən qəribə gəlir ki, sadə bir şeydir. Yəni biz bunu öz saytımızda yazmışıq və yaxud da ki, başqa Azərbaycan media qurumları yazıb, böyük səhifələr yazıb. Bunu demək olar ki, mən düşünürəm ki, çox adam bilir Azərbaycanda bu qərarları. Keçək o birisi qarşılaşmaya. İngiltərə Panama ilə qarşılaşdı və 2-0 hesabı ilə başa çatdı. Panamada gözlədiyimiz bir situasiya baş vermədi. Rodrigo Miller'in heç olmasa 5 dəqiqədə olsa, 10 dəqiqədə olsa oynamasını həm arzulayırdıq, həm istəyirdik. Amma baş məşqçi buna şərait yaratmadı və Panama Dünya Çempionatını qol vurmadan tərk edir. Ümumiyyətlə 2 dənə belə bir maraqlı situasiya oldu. Sənin oyun haqqında fikirlərin maraqlı. Özdə səhv eləmirəmsə tək milli Panama oldu mundialda qol vurmadan ayrılan. Yəni hamımızın içində bir
azarkeşliyi var idi Panamaya, sırf bu Miller tərəfindən. Düzdür, ümumilikdə çox az oynadı. 3 mundial azərbaycan bir oyunda bir neçə dəqiqə şans qazandı Miller. Amma ən azından bizim çempionatımız adına bir ilk oldu ki, bir ölkəmizdən bir klubun, komandanın təmsilçisi orada getdi. Ən azı adı protokolda oldu. Bunun özünün də bir uğur sayımı olar. Ola bilər ki, Miller'in yaşı da çoxdur. Bəli. Orada düzdür, Miller üçün uğurlu bir taktiki sxemdir Panama, yəni 5-li müdafiə ilə oynayırlar və orada 3 stoperdən biri. Ola bilər ki, yaş faktoru ola bilər, digər müdafiəçilərdən məşqlərdə geri qalmağa. Nəzərə alaq ki, bundan əvvəlki seçmə mərhələyə ümumiyyətlə çağırılmamışdı Miller. Yəni ona görə məhz bu tərəfdən yanaşı Miller'in orada iştirak eləməyini belə uğur hesab edirəm mən. Oyuna gəlincə də, yəni gözlənilməz olan düşünürəm ki, İngiltərənin sadəcə 2 top fərqi ilə qələbə qazanması idi. Yəni 2018-ci ildə bu tərəfə qarşılaşmışdılar, 6 qol vurmuşdu İngiltərə. Bu dəfə görünür ya özünü play-offa saxladı, gücünü biraz kompensasiya elədi Tuchel. Bunu da başa düşmək olar və məncə yəni başqa bir sürpriz olmadı bu görüşdə də. Ümumiyyətlə Tuchel yəni komandanın birinci oyunda, Xorvatiya oyunda bütün gücünü xərclədi və 2 oyunda məncə bərpa etməyə vaxt ayırdı. Həm Qana ilə də çox yorulmadı, həm də ki Panama oyunda. Amma rəqiblər belə zəif rəqiblər olmasaydı, bəlkə də onlar üçün çətin ola bilərdilər. Çox rahatdılar da, yəni çox sadə şəkildə oynayırlar və sanki elə belə bir yoxlama, Millətlər Liqasının oyunu filandır. Qananın zəif olduğunu deməzdim, yenə deyirəm. Sadəcə olaraq ola bilsin ki, İngiltərə futbolçularının klası bir ayaqla həm Panamanı, həm Qananı keçməyə icazə verdi. Amma yenə də mən Tuchel'ə nə qədər bəyənməsəm də, burada verdiyi qərarları bəyənirəm açığı. Çağırmadığı futbolçuları mən belə başa düşürəm ki, məhz hər kəs ulduz olmasın. Yəni ulduzlardan ibarət bir komanda olmasın tərəfindən yanaşır. Çünki PSG-də məhz bunun əzabını, belə deyək, problemini çəkibdi Tuchel özü. Ulduzların içindən baş çıxara bilməyib. Ola bilsin bu tərəfdən yanaşır və gücünü də kompensasiya edir növbəti oyunlara, play-off üçün. Ona görə mən alqışlayıram Tuchel'in bu qərarlarını. Yaxşı bir nöqtəyə toxundun. Cole Palmer'in bu komandaya nə qədər güc qata bilərdi, nə qədər də təsir edə bilərdi. Yəni ən çox da onun gəlməməsi bütün İngiltərədə problem yaradıb. İndi belə deyək də Zesan, Daily Mail 4 gözdən sıxıb gözləyir ki, yəni Tuchel'də hər hansı bir uğursuzluq olsa yıxıb sürüsünlər, dərhal istifaya səsləsinlər. Mən açığı deyirəm, bu İngiltərə millisinin oyunu çox bəyəndim. Yəni ən çox da məsələn Madueke'ni soruşurdum, birinci verişdə zaten soruşurdum, Madueke nəyə lazımdır? Yəni Cole Palmer olan yerdə Madueke nəyə lazımdır? Niyə Madueke'ni çağırıblar? Bəzi futbolçuların ümumiyyətlə İngiltərə millisində lazımsız olduğunu düşünürdüm. Amma yəni görsəndi ki, yox, elə deyilmiş. Yəni Xorvatiya oyunda elə görsəndi. Yəni Palmerdən başlayaq. Düzdür, Palmer nə qədər klass futbolçu olsa da, İngiltərə futbolu üçün gələcək vəd edən bir futbolçu olsa da, yəni onun mövqeyində bir Bellingham var. Birinci buradan başlayaq. Düzdür, rotasiya üçün düşünmək olar, amma bunu da düşünək ki, Palmer necə keçirib mövsümü, 2025-26 mövsümünü? Zəif keçirdi, oynamadı. Ümumiyyətlə zədəli oldu. Yəni mövsümün bir hissəsini ümumiyyətlə buraxdı, Bakıya belə gələ bilmədi. Yəni zədəli bir mövsüm keçirdi. İstər Palmer olsun, istər Arnold olsun, nə qədər İngiltərə futbolu üçün böyük fiqur sayılsa da, yəni Real Madriddə Carvajal sağalandan sonra gördük ki, qoca Carvajalın belə ehtiyatında qaldı. Bəli. Ona görə Madueke'yə qalanda isə Arsenalda mən onu çox da bəyənmirəm. Ümumiyyətlə Arsenalın bəlkə də futbolu elədi ki, Arteta futbolu elədi ki, ona görə bəyənmirəm Madueke'ni. Amma yəni adam göstərir ki, Tuchel həqiqətən doğru qərarlar verir. Hələ ki yanıltmır öz qərarlarını. Görə gələcəkdə necə olur. Biz tez bazar keçək o birisi oyunlara. Demək Kongo Demokratik Respublikası Özbəkistanı 3-1 hesabı ilə məğlub etdi və adını növbəti mərhələyə yazdırdı. Portuqaliya ilə oyundan sonra həm öz dostlarım, həm də jurnalist həmkarlarım belə deyək də biraz məndən yarı zarafat, yarı ciddi deyirdilər ki, Portuqaliya nə gündədir ki, Kongo ilə heç istəyirdi. Amma yəni mən Kongonu elə oyun gedə-gedə deyirdim ki, siz bu haqda, yəni bu komanda haqqında araşdırmamışsınız. Çünki mən aşağı-yuxarı bir İngiltərə Premyer Liqası klubu səviyyəsindədir. Bir Sunderland, bir Wolverhampton tipində bir. Sürətinə görə. Həm sürət baxımından, həm də ki, hamısı Championship-də və yaxud da ki, Premyer Liqada oynayan futbolçulardır. Yəni
bu milli komandanın kənarda qalmağı, ümumiyyətlə uzun müddətli kənarda qalmağı yaxşı bir nəsil yetişib. Ən yaşlı futbolçuları Bakambudur. Yəni Bakambu da illərdir ki, əziyyət çəkir. Avropanın bütün ölkələrində demək olar ki, top 5 ölkələrdə oynamış futbolçudur. İndi Newcastle-a gedib. Yəni ölü halında, yaşlı halında Newcastle-da oynamağı belə böyük bir göstərici. Demək ki, Hər halda. o Dıxanya var onda, o fiziki güc var onda, bəli. Və bu komandanı ələm məncə bura qədər bəsdir, amma bundan sonra da 8-də 1-ə də çıxsa sürpriz sayılmayacaq. Hər nə qədər çətin olsa da. Və Özbəkistan millisi haqqında nə deyə bilərəm? Sadəcə olaraq yaxşı, bunlar üçün bir tarix idi. Qol vurdular, 2 qol vurdular və böyük istəyə malikdirlər. Gələcəkdə də dünya çempionatına çıxmağa namizəd komandalardandır. Bəlkə də ən böyük uğurları elə bu mundialda qol vurmağı idi. Kusanov zəif çıxış elədi. Avtogol da vurdu ötən oyunda, Portuqaliyanın oyunda. Amma yəni ki, Özbəkistandan bundan artıq nə gözləmək olardı da? Yəni Özbəkistan bura gəlib çıxıbsa onlar üçün böyük bir şeydir. Açığı, mən Kolumbiyanın oyundan sonra belə bir fikir formalaşmışdı ki, məndə. Bu Özbəkistan 3-cü ola bilər. Düzdür, Kongoda Portuqaliyaya qarşı yaxşı oynamışdı və nəticə də qazanmışdı. Bəli. Amma Özbəkistanda bir konkret olaraq nəticə olmasa da, Portuqaliyaya məğlubiyyəti də bir uğursuzluq kimi mən hesab eləmirəm. Çünki yəni Portuqaliyada bu dünyanın ən güclü yarım müdafiəçilərindən bir formalaşmış millidir. Amma Kongo ilə oyunda mənim bir ümidim var idi. Düzdür, elə də məncə geri qalmadı. Oyuna özünə baxa bilmədim, highlights-a baxdım. Yəni o qədər də geri qalmadı məncə Özbəkistan Kongodan. Amma sən dediyin kimi daha çox oynadıqları futbolçuların çempionat səviyyəsi burada həlledici rol oynadı. Azərbaycan Premyer Liqasından belə zəif komandalarda çıxış edirlər. Bəzi futbolçular Paxtaxoru biz hələm 2000 o Xəzərlənkəran, Neftçi, Paxtaxoru nədir? Birlik kubokunda mütəmadi məğlub elədiyimiz komandalar idi. İndi o vaxtdan müqayisə eləməyək. Yox, sözsüz, yəni amma o vaxtda belə Azərbaycan futbolu o qədər inkişaf eləməmişdi. Heç bizim qrupda oynayan, Avrokubokda qrupda mütəmadi oynayan komandamız yox idi. Baxırsan ki, İran klublarında oynayırlar, nə bilim, Paxtaxorda filan oynayırlar. Yəni bu milli komanda Husanov bəli, hə, ulduz futbolçudur, nə bilim, Fayzullayev ulduz futbolçudur. Çox yaxşı ulduz futbolçular var, amma heyətin hamısı da kollektiv olaraq, yəni fərd olaraq seçilənlər. Bəli, Fayzullayev çox yaxşıdır, Şalmuradov çox yaxşıdır. Yəni amma digər futbolçular bu sistemi pozur da, yəni ki, bütün məsələn Gürcüstan millisi bilirsən ki, hərəsi Avropanın müəyyən bir ölkələrində oynayır. Onların Avropa çempionatında birdən-birə play-offa çıxmağı bizə o qədər sürpriz gəlməmiş. Çünki düşünürük ki, Kvaratskhelia var da bu milldə. Kvaratskhelia var, Mamardaşvili var, nə bilim o Qarabağa qarşı oynayan var idi, getmişdi Lyona. Malkladze. O var, yəni belə baxırsan ki, Abuladze. Hə, yəni futbolçular var da Gürcüstan millisində hərəsi bir Avropanın orta klubunda oynayır. Amma Paxtaxorda Özbəkistan millisində amma belə deyil. Yaxşı bir şey oldu ki, məsəl üçün də o futbolçuları, Özbək futbolçuları dünya çempionatında oynayırlar. Bizim klublar yaxşı qiymətə transfer edə bilərlər. Ümid edirik ki, bəzi futbolçular transfer etmək olar. Həm Avrokuboklarda olur, daha çox olur qazanmaqdan ötürü. Əslində son vaxtlar bir Türkiyə liqasında da bir axını var müəyyən qədər. Yəni bu da bir səviyyədən xəbər verir. Nə qədər indi sırf futbol olaraq bəyənməsək də, ən azı bir səviyyəsi var çempionatın. Ona görə də həm o olsun, istər elə dediyin kimi Husanov olsun, digərləri olsun, yavaş-yavaş axına başlayıblar. Keçən əsas oyunan, mənə görə əsas oyun Kolumbiya, Portuqaliya oyunu idi və düşünürdüm ki, Portuqaliya bu qarşılaşmada qalib gələcək, amma çox çətin oyun keçdi, hətta məğlub ola bilərdi. Əslində məğlub olmalı idi da, 1 millimetr ayaq söhbəti oldu. Davinson Sanchez'in başda zərbəsi qolla nəticələnsə də hakim dərhal offside qeydi aldı. Ümumiyyətlə razısan sən sırf ayağın ancaq qabaqda olması. Yox, mən ümumiyyətlə Wengerin qaydasının tətbiq olunmasının tərəfdarıyam. Yəni belə bir epizod olmalıdır. Yəni sən oyuncudan tam olaraq irəlidəsənsə, bədənin bütövlükdə irəlidədirsə, elə bir offside. Onda məhsuldarlıq da artacaq futbolda. Məhsuldarlıq artacaq, yəni azarkeşlərin sevilsə, yarıda çox qalmayacaq. Həm də ki, İbrahimovun burnu böyükdü, məsələn, offside-ə düşürdü. Bu Davinson Sanchez'in də ayağı böyükdü də, yəni offside-ə düşüb. Orada yəni fiziki mübarizəni də nəzərə almaq da lazımdır. O boyda tullanıb, qol vurub. Biraz
offside qaydaları biraz çox belə can sıxıcıdır, lazımsızdır. Yəni çox irəlidədirsə, hə offside verilə bilər. Ümumiyyətlə dünyanın başqa idman növündə bir offside oyundan kənar vəziyyəti yoxdur. Və işte futbolun özəlliyinin səbəbi budur. Orası da var. Yəni sevdirir bizi qaydaların çox olmağı. Amma yəni bu qayda da yoxdur. Kalınmaya haqsızlıq oldu. Elə də belə də heç də dəyişmədi. Yəni də onsuz da elə onu deyəcəkdim mən. Sən Portuqaliyadan qələbə gözləyirdim. Amma mən açığı, bu oyun heç heçə kimi gördüm. Düzdür, qolsuz heç heçə gözləmirdim. 2-2, 3-3 bəlkə də, yəni 1-1 heç heçə gözləyirdim mən bu oyundan. Yəni bir yenə 0-0 olması da mənim üçün bir sürpriz yaratmadı. Yəni hər ikisinə də hardasa sərf edən nəticədir bu. Ona görə də məncə hər şey necə gözlənilirdisə elə də oldu. Özün çətin durma saldı Portuqaliya. Yəni Paragvay, İspaniya, sonra oradan Fransa, rəqibləri çox çətindir. Çox da Almaniya da var orada. Rəqibləri çox çətindir. 4-1-də Argentina. Argentina ilə belə finalda qarşılaşa bilərlər. 4-1-ə indi o sistem dəyişdi, hə, indi finalda qarşılaşa bilərlər, amma gəlib Almaniyanı nə bilim çox çətindir. İşlər çox çətindir. Hələ Paragvayı keçmək biraz nə qədər olsa da çətin ola bilər. Açığı mən də elə düşünürəm. Amma yəni ki, meydandan çıxmalı idi bəzi epizodlarda da Ronaldo, yəni özü deməlidir ki, birinci, ikinci oyunda bəzi şeylər bağışlamaq olardı, amma Kolumbiya oyunda artıq sən ancaq offside-də qalırsan. Offside-də qalırsansa, çatdıra bilmirsənsə, hə, bəli, şərhçi də bildirirdi ki, Ronaldo çox offside-də qalır, amma fiziki olaraq çox güclüdür, baş zərbələri üçün oynamalı. Ümumiyyətlə, sən nəyə oxşadı? Bu Montella'nın taktikasına oxşadı. Roberto Montella'nın cinahlardan gəlirsən, ya yerlə ötür Ronaldoya, ya da ki, uzun şeydə. Kələmi qabağında saxlamalı. Hə, yəni eyni şey oxşadı. Bir uzaqdan zərbə yoxdur. Amma məncə Portuqaliyanın əsas problemi Martinezin Ronaldoya uduzmasıdır. Yəni izah eləməlidir. Ronaldo özü başa düşmür bunu. Okey. Məsələn, indi söz-söhbətlər yayılmışdı. Yəqin ki, elə idi ki, Messi özü son turda Scaloni deyib ki, mən oynamaq istəmirəm. Yəni bu Messi özü başa düşür. Yox, tərsinə olub. Oynamaq istəyirəm. Messi oynamaq istədiyini bildirir. Oynamaq istəyirəm ki, onda tamamilə. Yəni Scaloni belə Messiyə söz keçirə bilirsə, yəni Martinez Scaloni belə qəbul eləyir ki, imic olaraq daha böyük bir ad sayılır. Nə qədər Scaloni dünya çempionu olsa da, CV-si Martinezin daha məhsuldardır və Messi-dəki Messidir də indi. Əgər bunu həqiqətən də Scaloni Messiyə sözünü yeridə bilirsə, bəs oradan çıxdı Messi yenə qolunu vurdu onsuz da. Yəni burada bir baş məşqçi və lider arasında bir kommunikasiya olmalıdır ki, təəssüf olsun ki, bu Portuqaliyada görünür ki, yoxdur. Yox, bu oyunla, bu heyətlə Portuqaliyanın dünya çempionu olmağı çox çətindir. Yəni heyət deməzdim, amma oyun baxımından. Yox, heyət də belə baxırsan ki, yəni PSG-nin də oynayan futbolçular o tərzdə oyun oynamırlar. Bəlkə də PSG-nin oynayan orada çünki PSG-də Luis Enrique var, burada Martinezdir. Elə sistem tam başqadır. Nuno Mendes o cərimə zərbəsindən başqa heç nə yadda qalmayıb. Olsun Vitinha. Mendes də başa düşürəm. Mendesin qabağında Paris Saint-Germain-də Kvaratskhelia var. Orada Leao. Orada Leao da, yəni Leao deyil. Leao'nun bir dənə zərbəsi, amma yox indi. Mən bəyənmirəm. Yəni çox istəyərdim. Haqsızlıq da eləmir. Leao'nun bir dənə son dəqiqədə vurduğu zərbə var idi. Epizod baxsaq bəlkə də, amma ümumi total oyun olaraq, yəni Leao, yəni bu Portuqaliya millisinin gələcəyini vəd edən bir futbolçu deyil. Yəni burada João Neves var, Vitinha var, Bruno Fernandes kimi burada yəni Premier Liqada son mövsümdə rekord qırdı, yəni assist rekordu qırdı bu futbolçu. Yəni bunlardan elə istifadə etmək lazımdır ki, və təəssüf olsun ki, Belçikanın qızıl nəslinin belini qıran Martinez inanmıram ki, indi gəlib Portuqaliya ilə böyük bir uğur qazansın. Hələ heç nə bitməyib. Qrup mərhələsində bir çox hallarda komandalar problemlər yaşayırlar, amma sonradan toparlanırlar. Ümid elə Portuqaliyada toparlanar. Yəni çox istəyirəm həqiqətən ki, Ronaldo oynamasın, amma qazansın. Yəni bu istəyərdim ki, qazansın. Ötən Mundialda Argentina birinci turda məğlub olmuşdu, sonra gəldi dünya çempionu oldu, amma özü 40 neçə oyunluq rekordları var idi. Amma burada bir şey var. Burada da bir dənə rekord qeyd alındı. 24 oyundan sonra Kolumbiya oyununda qol vurulmadı. Yəni Tural Dadaşov da mütəmadi onu şərtdə bildirirdi ki, 24 oyundur ki, Kolumbiyanın oyununda dünya çempionatında. Dünya çempionatında 24 oyundur ki, yəni demək olar ki, iştirak etdiyi bütün oyunlarda qol vurulub. Çox böyük statistik. Hə, yenə də qol vurulmamağı da bir tarixi nəticə oldu. Portuqaliyanın problemi nədir? Portuqaliyanın problemi odur ki,
hamı müqayisə edir. Biri Messi-ni Ronaldo ilə müqayisə edir, Haalandla müqayisə edir. Sadəcə olaraq müqayisələri kənara qoyub, bəlkə Portuqaliya mediası da, Portuqaliya cəmiyyəti də, indi biz onların içində deyirik, bizim özümüz belə müqayisə edirik ki, Ronaldo qol vurdu, Messi də qol vursun, Messi qol vurdu, Ronaldo qol vursun. Əzəldən belə olub onsuz da işin. Həmişə belə olub. Messi, Ronaldo belə cəbhələri həmişə müqayisə olunub və indi burada Messinin özünü çox yaxşı göstərməsi, yəni fantastik nəticədir ki, statistikadır ki, 7 mundial oyununda ardıcıl qol vurur Messi. Amma Ronaldo baxsaq keçən mundialdan elə Mərakeşdən üzü bu tərəfə, hələ ki düzdür indi Özbəkistan önündə 2 qol vurdu, amma yəni o liderliyi sanki ortaya qoya bilmir meydanda. Bəlkə meydandan kənarda, paltar dəyişmə otağında göstərir, bunu hiss etdirir. Amma meydanda biz Ronaldonun əzəmətini hiss edə bilmirik, təəssüflər olsun ki. Portuqaliyada problem bundan ibarətdir ki, yəni Argentinada hamı bir lider olaraq, kapitan olaraq Messini qəbul edib, amma Portuqaliyada Ronaldonu işte qəbul edilir, amma hiss etdirə bilmirlər. Bir dənə də məsələ burasında ki, məncə Portuqaliya millisini çox şişirtmişlər. Yəni həqiqətən adicə belə baxırsan ki, müdafiə xəttində, qapıda o adlar yoxdur da. Məsələn, Argentinada Emiliano Martinez var. West Ham'dan çempion oldu komanda yəni. Düzdür yoxsa yox? Baxsan Messi var, De Paul var. Hərəsinin çox razı deyiləm əslində bu fikirlə. Amma Portuqaliyada Vitinha var. Oyun tərzinə görə deyirəm. Portuqaliyada ad olaraq daha üstündür. Vitinha olsun, Navendeş olsun. Amma oyun olaraq sanki o sistemin futbolçulardır. Sistemdən kənara çıxan kimi bu futbolçular nəsə ilə yadda qalmırlar. Bruno Fernandes Manchester Uniteddə işləmədiyi məşqçi qalmadı, amma həmişə də özünü göstərdi. Belə bütün məşqçilərlə də problem yaşadı hamısı ilə. Faktiki olaraq adam o oyunda özünü göstərdi amma. Yəni nə olur olsun, biraz Emin Mahmudova bənzədirəm Bruno Fernandesi. Yəni hər cür məşqçi işlədi, amma düzdür müəyyən bir dövrdə ola bilsin ki, öz formasını uzada qaldı, amma stabiliyini qorudu. Yəni bu mövsümdə Michael Carricklə rekord qırdı. Yəni bu məncə inanılmaz nəticədir. Bəlkə də indi Michael Carrick Manchester United əfsanəsi idi. Manchester Unitedin nələr istədiyini, necə bir klub olduğunu ola bilər. Bruno Fernandes'ə başa saldı, amma Fernandes'in yanına da yəni ki, Portuqaliya millisində bir Portuqaliya mütəxəssis lazımdır. İnandırıcı deyil ki, Fernando Santos'dan niyə alınırdı? Çünki Portuqaliyalı idi, hamısını bir tərəziyə gətirib sala bilirdi. Jose Mourinho nəsə elə bilər səncə Portuqaliya? Məncə Mourinho ilə gəlməlidirlər bu mundiala. Elə bir dənə mundiallıq Martinez'i göndərib Mourinho'nu gətirməlidirlər də. Yəni 2 aylıq müqavilə bağlayıb, sonra deməlidirlər ki, get Real Madrid'ə. Belə bir şey olmalıydı. Ən pis halda yarı final oynayardılar. İndi inanmıram ki, yarı finalda oynasınlar. Yəni İspaniyada zəif futbol sərgiləyir, düzdür, amma Almaniyaya ilişəcəklər. İspaniya keçəcəklərini düşünürsən sən? Keçsələr belə Almaniyaya ilişəcəklər. Ən pis halda Fransaya ilişəcəklər. Yəni hara getsə bir daşı keçir, qabağına qaya çıxır. Yəni ki, məsələ inandırıcı deyil də, yəni ki, bunların hamısını keçəcək gücdə deyil də, yəni bəlkə Ronaldo belə bir şey olmalıdır ki, əvvəlki o 2006-dakı, 2010-dakı, 2014-dakı Ronaldo səviyyəsinə ya da ehtiyatda otursun. İnandırıcı deyil o da. Ya da ehtiyatda otursun. Belə Ronaldodan çoxdan işte axşamı çox əsəbləşmişəm, ona görə keçək digər oyunlara. Mənim üçün bu dünya çempionatı əvvəlki düşündüyüm kimi maraqlı keçmir. Çünki razılaşdırılmış oyunlar çoxdur. Nə qədər adam, kimsə də gəlib, yəni and içə bilərəm, sübut edə bilmərəm. Heç kim də mənə inandıra bilməz ki, məsələn, Avstraliya, Avstriya Əlcəzair qarşılaşması 90+3-də və 90+8-də qol vuran. Təsəvvür edək ki, video deyəsən siz paylaşmışdınız, yoxsa hansısa bir səhifə paylaşmışdınız. Azarkeşlər sevinir, hə. Özlərinin qol buraxmağına sevinir. Yəni bunu federasiya bunu görmürmü, başa düşmürmü? Azarkeşdir də, azarkeş sevinə bilər. Yox, o mənə də demirəm. Yəni ki, bunu azarkeş dərk edirsə ki, biz bunu heç eləsək, qalib gəlsək İspaniya ilə düşürük, heç eləsək zəif komanda ilə İsveçrə ilə düşürük. Bunu federasiyanın rəhbəri ilə başa düşər, gedər Avstraliya deyək ki, 3-3 eləyək, 2-2 eləyək. Onun ən yaxşı Norveç elədi. Norveç uduzdu, yəni. Norveç elə heyətlə çıxdı ki, yəni onsuz da yəni Norveç Fransadan düzdür başa-baş oynaya bilər, amma güclü deyil. Elə heyət buraxdı ki, heç bir suallar qalmasın ağılda. Bunu Əlcəzair də edə bilərdi bəlkə də, amma uduzmaq kimi bir ehtimal da var idi. Ona görə nə bilim, amma oyun olaraq məncə də çox dramatik alındı. Yəni elə son dəqiqələrdə vurulan 2 qol, ümumi olaraq oyun
Yəni bu oyunda highlights-dan baxmışdım. Yəni Bəli. çox dramatik oyun aldı məncə. Mən də çox qalmayıb bu oyun üstündə. Hə, yəni bu dünya çempionatının bu elə bir sistem qurmalıdırlar ki, bəlkə Çempionlar Liqası səviyyəsinə gətirmək üçün ilk tərsin eləməlidirlər də. Yəni ən yaxşı 8, yəni 3-cü olan ən yaxşı 8 komandanı yox, birinci olan ən yaxşı 8 komandanı birbaşa 8-də bir finala göndərib. Digər 16 komandaları üçləri öz aralarında. Bəli, 3-lər, 2-lər öz aralarında oynamaqları belə daha maraqlı olardı. Ola bilər. Belə deyək də, yəni ki, nəsə bir sistemdə, yəni biz oturub onu düşünməli deyilik, bunu FIFA-ya təklif eləməli deyilik. Ən pis halda Azərbaycan Futbol Federasiyası nəsə təklif edə bilərik də. İndi onlar bizdən, amma bu çox maraqsız edir də, yəni həqiqətən maraqsız edir. Baxın, yəni özün də görmüsən yəqin sosial şəbəkələrdən açıq-aşkar gördük ki, Paragvay Avstraliya oyunu bir gün qabaqdan O da bilinirdi, açıq-aşkar bilinirdi oyun. Bizim videoda danışmışıq, verişdə danışmışıq. PFL-in əməkdaşına deyirəm ki, bu oyun 0-0 qutaracaq. Gəlir 0-0 qutarır. Yaponiya İsveç oyunu 1-1 qutaracaq. Gəlib 1-1 qutarır. Düzdür, buna da mən 1-1-2-2 zar gördüm. Yəqin ki, İran-Misir oyununda. İran-Misir oyunu. Yox, İran indi bu nəticələrin çoxusu mən belə fikirləşirəm ki, İranı dünya çempionatından növbəti mərhələyə keçirməməkdən ötürüdür. Bu oyunda Əlcəzair qələbə qazansaydı, İran çıxırdı. Mən əminəm ki, FIFA-dan zəng edib deyiblər ki, gol buraxdı. Yəni vallah deyirəm, inanıram. Ümid eləyək ki, belə qeyri-peşkarlıq yoxdur. Yəni inanıram ona. Niyə də olmasın? 2 dəqiqə yəni top vuruldu. Yəni ki, ona da baxırdın ki, yəni o atmosfer yoxdur da, üç-üstlük belə bəzən deyir, cırışma gedəcək. O atmosfer yoxdur. Amma ona qədər də bir oyun var idi axı. Yəni düzdür, indi 6 gol məhsulu, amma 4 gol da ona qədər vurulmuşdu axı ikinə. Ona görə mən ümid edirəm ki, belə bir qeyri-peşkarlıq eləməz FIFA. Mən əminliklə bu dünya çempionatında hər şey gördük. Yəni ki, sübut eləyə bilmərəm ki, konkret olaraq, amma əminliklə düşünürəm ki, yəni ABŞ deyib ki, İran qalmasın bizim ölkədə və çıxsın getsin, ona görə qol buraxdırıblar. Amma yenə də İran alqışlamaq lazımdır. Böyük ehtimal, çox yəni böyük əzmkarlıq göstərdilər. Özlərinin günahları oldu 90%. Birinci oyunda sən Yeni Zelandiyanı uda bilsəydin, indi sən çoxdan çıxmışdın. Bəlkə də Yeni Zelandiyanın birinci yox, ikinci, üçüncü oyunda qarşılaşsaydılar, məğlub eləyə bilərdilər. Psixoloji baskılar da çox oldu. Gələndə də biraz, düz deyirsən, psixoloji bir zərbələri var idi, ümumi olaraq yorğunluqları var idi hər baxımdan. Məncə ikinci ya üçüncü oyunda oynasaydılar onlara qarşı, hazırda play-off uğrunda təbrik edirdik. Ürdün və yaxud da ki, Yordaniya. Əslində bu komandanın adı Ürdündür. Bizim dildə niyə Yordaniya səsləndirir? Yordaniyadır. Sevirim Yordaniyadır. Yordaniya və Argentina oyunu yenə maraqlı keçdi. Messi azad keçləri baxımından. Səhv eləmirəmsə, belə bir statistika çıxmışdı qabağıma. İndi bəlkə də səhv edirəm. Bir mundialda ilk 3 oyunda qol vuran yeganə futbolçudur Messi. Səhv eləmirəmsə indi ola bilər. Çünki əvvəlki illəri xatırlamıram. Yəni bilmirəm o 66-lar falan onlarda bilmirəm amma yox. Elə Allah bilir, Allah bilir. Hə, amma mənim özümün baxdığım dünya çempionatından bəri hansısa bir futbolçunun ardıcıl 3 qarşılaşmada dünya çempionatı. Düşünürəm mənim də ağlıma gəldi. Hə, yox, Klose bunu bacarmamışdı. Elə ağlıma gəldi, Klose söhbət edir. Yəni bu oyunda haqqında, yəni bu Argentina millisinin üçün yoldaşlıq xarakteri bir oyun idi. Bəzi futbolçulara istirahət vermişdilər, sonra Messini buraxdı. O Messi də özü istəmişdi ki, mən oynamaq istəyirəm, çünki məncə Messi rekordlar qırmaq istəyir. Yəni niyə də yox? Dünya çempionatını ardıcıl 2 dəfə qazanmaq və ən çox qol vuran futbolçu kimi zirvədə oturub gözləmək istəyir ki, məndən sonra kimsə, yəni amma məncə Mbappe çatar. Yəni Messi məsəl üçün çatar. İndi 16-cı qol oldu səhv eləmirəmsə. 17-ci qol oldu. Hələ qarşıda nə qədər oyunlar var. 3 top da vurub o 20 topla filan zirvədə qalmaq istəyəcək. Messi bu dünya çempionatına çox fantastik hazırlaşıb, həm psixoloji olaraq, həm fiziki olaraq. Özünə nəzərə alaq ki, hansı çempionatdan gəlib. O məsələ də orasındadır ki, bəziləri də belə olması çox fantastikdir. Harasa yazmışdı ki, Messi PSG-dən ayrılandan sonra David Beckham'dan özü xahiş edib ki, məni götür komandaya. Mən növbəti dünya çempionatına... Orada sistem elədir ki, həm istirahət eləmək vaxt da çoxdur. Bəlkə də hazırlaşmaq üçün xahiş edir. Və stadionlara filan, havaya, rütubətə, onlara hazırlaşmaqdan ötürü özü xahiş edib. Belə bir məlumat çıxmışdı. Nə bilim, inandırıcı deyil. Belə də ki, kaş bizim də Messi və Ronaldo kimi və yaxud da ki, Beckham kimi dostumuz olar ki, nəyəsə xahiş edə bilək də. Əslində olar da, yəni həm o bəlkə də həqiqətən belə olub, amma belə bir şey olub.
Beckham da gedib Amerika ölkəsinə, Amerika departamentinə, yəni rəhbərinə deyib ki, bizdə o qədər pul yoxdur, amma siz kömək edin, Messini gətirək, həm çempionat futbol bizdə populyar olsun, həm də ki, belə ki, bu gün başlayır əsl dünya çempionatı başlayır artıq. Oyunların satılmayacağı, razılaşmanın olmayacağı. Səncə tez deyil hələ? Yox. Məncə bundan sonraki mərhələdə. Mübarizə baxımından demirəm. Yəni oyun baxımından əsl dünya çempionatı başlayacaq. Mübarizə Bir baxımından oyunlar. Bir oyundur və yəni heç kim satmayacaq da oyunu. Məsəl üçün bu gün İnşallah. oynayır Cənubi Afrika Respublikasında Kanada. Kanada öz meydanında oynayır. Mütləq şəkildə qələbə qazanmalıdır ki, ABŞ-də oynayır. yəni ABŞ-də oynayır. olaraq deyirəm, mundial Kanadada da keçirilir. Yəni öz meydanında keçirilir. Afrikadan hər halda yaxın. Afrikadan daha yaxındır. Yox, o mənada demirdim. Yəni Bildim, başa mundial düşdüm. Kanada, ABŞ və Meksikada keçirilir. Bunun da yəqin ki, ev sahibi Cənubi Afrika Respublikasını qeyd ediblər deyə ABŞ-da oynadılar. Əslində tərsinə olsaydı böyük ehtimal Kanadada oynanacaqdı. Orada o nəsə qol söhbəti var idi, xal söhbəti var idi. Bəli, ev sahibi komanda. Əslində Kanadada oynamaq kimi bir ehtimalı var idi. Bəli. Kanadanın. Sadəcə oraya elə gətirdi ki, orada yer söhbəti var idi. Ona görə də məcbur ABŞ-də oynamalı oldu. Bu baxımdan yəni ki, belə deyək də biz oyunu görməyəcəyik də Paragvay, Avstraliya oyunun bundan sonra play-offda görməyəcəyik də. Hamı mübarizə aparacaq. 0-0 qutarsa penaltidə də kimsə qayıb gələcək və bütün son nəfəslərinə kimi, son tərlərinə kimi hamı qələbə qazanmağa çalışacaq ki, daha çox irəli keçsinlər. Mənə görə favorit Kanada millisidir. Daha yaxşı heyətə malikdir, daha güclü heyətə Oyunları da malikdir. daha yaxşıdır. Amma yəni Cənubi Afrika Respublikası sürprizlərin komandasıdır. Mən bəyənmədim açıq oyunlarını, qrupdakı oyunlarını bəyənmədim. Yəni düzdür, bəlkə də futbollardan həzz ala bilmədim. Ola bilər o tərəfdən, amma mən yenə Kanadanı favorit görürəm. Bir 60-ın 40-a, 65-in 35-ə mən Kanadanı favorit görürəm. Əgər oyun, yəni nə edirəm, Kanadanı favorit hesab edirəm, amma oyun 70-ci dəqiqədən sonra, yəni 78, 80-lərə doğru 0-0 gedərsə, son dəqiqədə Cənubi Afrika Respublikası qol vurub qələbə qazanacaq. Belə bir şey olur, çünki son iki oyunu ki, elə edirlər. Görək. Növbəti oyun Almaniya, Paragvay. Bu gün qutardı. Bir oyun müzakirə edirik. Bir oyun müzakirə edirik. Növbəti oyunları bu bir oyundan sonra növbəti verilişimizdə. Mənim bir sualım var və onunla da yekunlaşdıraq. Sənin üçün bu dünya çempionatı maraqlı gəlirmi? Əvvəlki mundiallarla müqayisə eləsək, hazırki duruma görə yox. Amma ümid edirəm ki, bundan sonra maraqlı olacaq. Düzdür, amma bir şey demək lazımdır ki, məncə qəbul edərsən. Bu mundialda daha çox taktiki savaş gedir. Yəni burada məşqçilərin işi daha çox. Məncə yox, hələ ki yox. Taktiki savaş ümumi olaraq indi istənilən başlayır. bir millidə, yox, mən bunu qrup mərhələsində gördüm açığı. Yəni istənilən bir millidən, məsələn, Yaponiyada mən belə bir ümumi olaraq oyun gözləməzdəyim. Paragvayı baxmamışdım, amma eşitmişdim ki, seçmə mərhələlərdə elə oyun göstəriblər ki, ona görə mən Türkiyəyə məğlub olmayacağını əmin idim Paragvayın. Həm də ki, elə ilk oyundan sonra və s. Yəni məncə maraqlıdır. Əvvəlki mundiallardan maraqlıdırmı? Hələ ki bunu demək olmaz. Ən azı 2018 mundialında bir Portuqaliya-İspaniya oyunu var idi. Orada 3-3 bir oyun var idi, dramatik oyun. Costa'nın dublu, Ronaldo'nun hat-triki. Elə bir oyun görmədik, təəssüflər olsun. Amma belə ümumi götürdükdə məncə maraqlıdır. Sırf qrup mərhələsi tərəfdən yanaşsaq maraqlıdır. Hansı komandalara təəssüfləndin ki, qrupda qaldılar və həmin komandaların qrupda qalması səni çox təəccübləndirdi həm də? Uruqvay deyərdim. Açığı gözləmirdim Uruqvayın qrupda qalacağını. İranın əzmkarlığı tərəfdən yanaşsaq, İranın qrupda qalacağını gözləmirdim açığı. Bir də ki, bəlkə indi o qədər inanılır görünməz, amma Türkiyənin qrupda qalmasına elə də təəccüblənmədim. Yəni o ego, o özgüvən elə bir vəziyyətdə gəlmişdilər ki, onlar Amerikaya. Yəqin sən də görmüsən. Deyirlər ki, Türk mediasında yazılmışdı ki, ABŞ-də futbola soker deyirlər. Yəni çox yuxarıdan aşağı baxırdılar. Ondan sonra bəzi statistikalar var idi ki, 2002-ci ildə qrupda Avropa ölkələrindən oynamadan gəlmişdilər. Bəli. Elə bir belə deyək, situasiyalardan onlar özlərinə bir təsəlli tapırdılar ki, böyük uğur olacaq, amma mən əsas Uruqvay ilə İran ağlıma gəldi hazırda. Bəs hansı komandalar səni təəccübləndirdi ki, növbəti mərhələyə keçdilər?
Burada açılıb belə komanda çoxdur. Elə Cabo Verde'nin özü olsun, Kongo olsun. Yəni belə komandalar məncə çoxdur və məncə gələcəklər də hələ. Bəzi millilər var ki, 4-də 1-ə yarım finala qədər məncə gələcəklər. Meksikanın açığı Meksikadır, Mərakeşdir, Norveçdir. Biraz mənə gülürlər. Mən bunları gizli favorit hesab edirəm çempionatda, bu mundialda. Yəni bir finalda ağlımıza gəlməyən bir milli ola bilər. Necə ki, ötən mundialda Mərakeşə heç kim yarım finalda gözləmirdi və çempion finala gələn bir Fransa uduzdular yarım finalda, son çempionlara. Və mən düşünürəm ki, bir sürpriz olacaq, çox böyük sürpriz olacaq burada, amma şəffaf şəkildə olacaq inşallah ki. Belə Müzəffər, çox sağ ol dəvətimizi qəbul edin, gəldin. Şad oldum. Mən də dəvət üçün təşəkkür edirəm. Bizə ayrılan vaxt başa çatdı. Sağ olun, salamat qalın. Sabah yenidən görüşmək üzrə.